Azərbaycanlı qanuni oğru Lotu Qulu ləqəbi ilə tanınan Nadir Səlifov həbs olunub. Bu haqda məlumatı Yeni Çağa saytı yayıb. Xəbər portalının əldə etdiyi özəl məlumata görə kriminal avtoritet Çernogoriyada saxlanılıb. Onun paytaxt Podgoricada Interpol tərəfindən saxlandığı bildirilir. Qeyd edək ki, Nadir Səlifov Azərbaycanda 20 ilə yaxın məhbus həyat yaşadıqdan sonra ötən il azadlığa çıxmışdı. Nadir Səlifov azadlığa çıxdıqdan sonra Türkiyə gedib orada yaşayırdı. Qulinin bir sıra kriminal avtoritetlərlə konflikti olduğu da bildirilirdi. Nadir Səlifovun həbs olunmasına dair məlumatlar hələ ki heç bir rəsmi mənbə tərəfindən təsdiqlənməyib.